İşğaldan azad olunan digər ərazilərdə olduğu kimi Ağdam rayonunda da quruculuq işləri davam edir. Ağdam şəhəri ilə yanaşı rayonun Kəngərli, Sarcalı və Xıdırlı kəndlərinin tikintisi həyata keçirilir. Xıdırlıda 719 fərdi evin, Sarcalıda 203, Kəngərlidə isə 292 evin tikintisinin bitməsi bu ilin sonuna dək planlaşdırılır. Qeyd edək ki, Ağdam rayonunda ilkin mərhələdə bir şəhər və 12 kəndin bərpası nəzərdə tutulur. Sarcalı, Xıdırlı və Kəngərli kəndlərində 2024-cü ilin sonuna dək işlərin birinci mərhələsinin yekunlaşdırılması planlaşdırılır.